Müdafiə Nazirliyinin hərbi hissəsinin rüşvət almaqda və mənimsəmədə təqsirləndirilən sabiq tabor komandiri Elnur Əliyev həbs edilib. Bu barədə Bakı Hərbi Məhkəməsi qərar qəbul edib. Hakim Rafiq Abbasovun sədrliyi ilə keçirilən məhkəmə prosesində hökm elan edilib. Hökmə əsasən istintaq dövründə barəsində həbs qəti imkan tədbiri seçilməmiş Elnur Əliyev 5 il müddətinə azadlıqdan məhrum edilib. O, məhkəmə zalında həbs edilib. Hökmdə həmçinin ittiham olunduğu mənimsəmə epizodu üzrə ona cəza təyin edilməyib, həmin isə hökmdən xaric edilib. Qeyd edək ki, Elnur Əliyevə Cinayət Məcəlləsinin vəzifəli şəxs tərəfindən qanunsuz hərəkətlərə görə rüşvət alma maddəsindən əlavə, eyni məcəllənin 179.1-ci mənimsəmə və ya israf etmə maddəsi ilə ittiham verilib.